gəlir ki, bugün hamımız sevinirik və bir anlıq özümüzü Kəlbəcərdə hiss edirik. Çünki əziz dostumuzun, qardaşımızın 65 yaşı tamam olur. Onu təntənə ilə qeyd edirik və biraz Kəlbəcərə Bəhmənin şehirlərində qayıdırıq, Kəlbəcərin payızına qayıdırıq. Allah qoysa, gələn payızı Kəlbəcərdə keçiririk. Və Bəhmən vətəni oğlu ilə belə cavan, gümrah, sağlam, şən şehirləri ilə orada sizi qarşılayacaq. Kəlbəcərin payızında, Kəlbəcərin payızına sizi qonaq edəcək. Allah ağzından eşitsin. Kəlbəcərdən çıxdığımız neçə ildi? Beşinci ildi. Beş ilə az qalıq da. Beş il, bir idin ömür payıdır. Beş ildir yuxuda torpaq görürəm. Bir at sahibini kişniyib gəlir, beş ildir yuxuda papaq görürəm. Bu dərdin, bu qəmin az olmur, biri. Beş ildir fəsinin yazı olmur, biri. Gördüyüm yuxunun düzü olmur, biri. Beş ildir yuxuda çıraq görürəm. Məni satandına atın dağlara, bir çəngə mamıra satın dağlara. Bəliyin dumana, qatın dağlara, beş ildir özümü ayaq görürəm. Bala həsrətindən ağarıb başı, dərdi dilə gəlsə, keydər daşı. Yatanda quruyar, qorxur göz yaşı, beş ildir anamı oyaq görürəm. Bir səyyaf gəzdirir baş xəyalları, 40 hərşin quyuda daş xəyalları. Balda şirin olan boş xəyalları beş ildir özümə dayaq görürəm. Axşam da qərifdir, mən də qəribəm. Nələr ürəyimdən keçdi, darıxdım. Bu nə kövrək andı. Nəfəsim təngidi, ürəyim yandı. Kəpəzdən... Əl uzaqlara... Qalmasın ağı... Ayağı, çox da müqəddəsdi Gəncə torpağı, Kəlbəcər yadıma düşdü, barıxdım. Ayrılıq çox çəkdi, bir də ya qismət. Sizə qurban olum, ay ana dağlar, həsrətdən ərmiş olarsınız siz də, ay qoca Muravdan, ay ana dağlar.